Kanalımıza müraciət edən Ağayevlər ailəsi bildirirlər ki, Xırdalan şəhəri Asif Ataşov küçəsində qohum evində şəraitsiz vəziyyətdə yaşayırlar. Ailə qaz təchizatının olmadığı üçün odun sobasından istifadə etdiklərini və buna görə çətinlik çəkdiklərini bildirir. Bundan əlavə Kamran Ağayev mənzildəki rütubət səbəbindən xəstələndiklərini, qız övladının böyrəyində problemlər yarandığını deyir. Ailə maddi vəziyyətləri ilə bağlı Azərbaycan xalqından kömək istəyir. Təfərrüatlar video reportajda. Axıranı Cəlal kəndi anadan olmuşam. 2017-ci ildə Ağayev Kamran Əzadə oğlu ilə ailə həyatı qurmuşam. 2017-də gəlmişəm Bakı şəhərinə. Qaldığımız evdə Afşeron Xırdalan şəhəri Şəfiqə Əfənzadə küçəsi keçmiş. İndiki isə Asif Ataşov küçəsi ev bina 16 nömrəli yaşayır. Bizim yaşadığımız ev qohum sığınacağı olub. İndi də həmin vəziyyət çox acınacaqlı vəziyyətdir. 2 dənə körpə uşağım var. Çox zülüm, əziyyət, əzab çəkirəm. Hal-hazırda mən odun yandırıram. Qazım yox. Çox istirik deyilən şey bu, o yoxdur da bizdə. Heç cürə şərait yoxdur. 2 uşaq böyüdürəm. Nəmişlik, su, yağış yağır suyun içində olur evimiz. İstəyirəm yox, təsəvvürə qonşular da aparıb uşaqları çimizdirəm. Hamamda şərait yox, isti soyuq su nədir, mən bilmirəm. Mətbəxtə isti soyuq su, kimsə deyəndə ki, isti su ilə qabları yuyuram. Deyirəm ki, mənə gülməli gəlir. Mən qabı yuyanda gedib peçin üstündə odun qalıram, peçin üstündə su qızdırır, mən qablarımı yuyuram. Heç cürə mənim şərəitim yoxdur. Bütün bu Bakı şəhərində aidiyyəti orqanların hamısına müraciət eləmişəm. Prezident aparatında da yazmışam, Mehriban xanıma da yazmışam, cənab prezident İlham Əliyevə də yazmışam köməkli olması barədə. Oradan da heç bir məlumat mənə gəlməyir. Afşeron rayonuna da müraciət edirəm icra başçısına. Oradan da mənə bir köməklik gəlmədi. Afşeron icra başçısı mənə oradan nümayəndələr göndərdi, get memarlıq şöbəsinə. Memarlıq şöbəsinə yaxınlaşdım, mənə dedilər ki, xanım sən özünün öz vəsaiti hesabına düzəltdirsin evi, biz sənət barəsində kömək eləyəcəyik. Biz maddi cəhətdə biz sizə heç cürə köməklik eləyə bilmərik. Burada heç cürə mümkündür. Sağ olsun, qohum sığınacaqdır. Bizi heç kəs burdan şey eləmir, sıxışdırmır, eləmir. Amma mən burada çox şərəfsizəm. Çox acınacaqlı vəziyyətdir. Bir dəqiqə, bax, gün orta yaxınlaşım, mən yemək hələ pişirə bilməmişəm. Elə deyirəm, bax, beləncəyinə qalmışam. Çox şərəfsizlikdir. Hara getdim, dedilər bizə, maddi cəhətdən biz sizə köməklik eləyə bilmədik. Büdcəmizdə elə bir vəsait yoxdur ki, biz sizə köməklik eləyək. Hər gün mən 2 dəfə, 3 dəfə məsələn çıx o damın üstünə, peç təmizlə gələn, odun peçi yandır, get. Utanıram, valla cavan gəlin xeyləğəm, hər gün get zibilxanalara get, zibil atkinə gələndə qoltuğu oradan odundan, ocaqdan yığışda gətkinə ki, ayman uşaqlarım donmasın, uşaqlarım üşüməsin. Bir dəqiqə indi hava istilənir, mən yemək pişirməkdə peçi qalamışam, evdə bir dəqiqə dayana bilmirəm. Fikirləşirəm ki, bunu yay nətər olacaq, necə olacaq, mənim qazım yox, şəraitim yox, yazıqdır mənim uşaqlarım. Yoldaşımla uşaqlarım burada yaşayırıq, eləyirik. Yəni belə şəraitsizdir yerdə, yəni belə çətin yerdə, ilin günün bu vaxtında odun peçi yandırırıq. Hara getmişik, yəni hər bir yerdən də, qurumlardan da deyirlər ki, ev sənədi, hara gedirsən sənəd, yəni heç bir iş düz gətirmir, heç bir yerdən düz gətirmir. Yəni belə vəziyyətdə, ilin günün bu vaxtında odunla uzaq qalamaq nədir? Elə bütün gün elə orada-burada odun gətir, onu elə, bunu elə, işdən gələm elə odun doğru. 6 bazar ancaq elə günüm odun doğramaqla keçir. Elə çox belə şəraitsiz yerdə yaşayıram. Qışda odun doğra, zülüm çək, yağış yağır, evə 4 dənə, 5 dənə vanna qoy. Yəni belə şəraitsiz yerdə yaşayırıq, yəni çətinlik içində yaşayırıq. İmkanlı şəxslərdən üzümü tutub, yəni çox dərəcədə Allah rızası üçün xahiş edirəm ki, yəni əllərindən gələni əsirgəməsinlər. İşim gücüm var, yəni maaşla yəni çatdıra bilmirəm. Yəni o qədər kommunallar var. Yəni mən vəsiqəmi qoyub elə vaxt gün olub ki, yəni apteka vəsiqəmi qoyub uşağa müalicəsi üçün dərmanlar almışam, eləmişəm. Yəni həkimin pulunu verə bilməmişəm. Elə vaxt da olub. Yəni vəsiqəni vermişəm ki, qalsın burada uşağa dərman alım, eləyim, iynə alım, eləyim. Yəni o qədər elə problemlər olur. O problemlər də hələ ki qutarmır. Hələ ki qutarmır. Mənim qızım da xəstədir. O da 2018-ci ildə anadan olub. Ağayeva Elif, Kamran qızı, yəni özümün qızıdır. Qızıma da elə müalicə lazımdır. Neçə dənə xəstəxanalara getdi, elədi, analizləri gəldi, elədi. Uşaqda qurd əmələ gəldi. Yəni o da, o birisi də, o birisi oğlum da, qızım da, yoldaşım da, mən də, yəni həkim dedi ki, yəni həkimin dediyi də əməl eləmək lazımdır. Müalicə almalısan, hamımızda qurd var. Yəni imkansızlıq ucbatından, neynəsəm də, nə varsam da, yəni gəlib imkansızlığa gəlib çıxır. Uşağın böyrəkləri dedi xəstədir. Böyrəklərində xəstəlik əmələ gəlib, soyuq olub, nəmişlikdən qurd əmələ gətirib. Elə yığılıb böyrəyi xəstədir indi uşağın. Xəstəxanaya apardıq, gətirdik.
Həkimə pul qaldı verməyə. İndi belə bir problem çıxıb ki, böyrəkləri xəstədir. İndi hamısı puldur. Həkimə gedirsən pul istəyir. Analiz, pul. Bir təhər borç xərclə elədik onu. Qaldı indi uşağın müalicələr. Həkimin pulunu verdi, qaldıq müalicələr. O da nəmişdiyidən, evin belə şəraitsizliyi ucbatından, nəmişdiyi qalıb belə. Yarım çıx qaldı indi uşağın analizi. Uşağı da gələk axıra qədər analiz eləyəsən ki, uşaq nəsə böyüsün, inkişaf eləsin, xəstəlik uşaqdan uzaq olsun. Elə şeylərə görə, yəni ev belə bərbad olmağı, nəmişdiyi olmağına görə, yəni imkansızlığı ucbatından, yəni belə bir problemlər var. Yəni evin şəraiti ona görə nəmişdiydi. Yağış yağır, 3 dənə, 4 dənə evin ortasına vanna qoyursan ki, yəni həmin şeydir. Aboydu, aboyda vurub dağıdıb tökür, aboyda oradan buradan nəmişdiyə görə alıb gətirmişik, o zibillikdən, bu zibillikdən yığıb gətirmişik ki, bəlkə nəsə ola, görür yoxu, xeyri yoxdur. Yəni həmin şeydir. Uşaqda da xəstəlik qalıb, müalicəsi yarım çıx qalıb. Yəni deyirəm, müalicəsini eləmək üçün pul tələb eləyirlər. İmkan da yoxdur, qalırsan belə, hara gedirsən, deyirlər ki, problem var, problem budur, müalicəsi üçün pul lazımdır, dərman lazımdır, pul olsun ki, dərmanlarını harbini alasın, uşağın da müalicəsi davam edəsin, uşaq da ki, böyüsün, oğlum böyüdürəm. 18 yaşına olacaq, misal üçün, gəlib deyəcəklər ki, vətənə əsgər lazımdır, gəlib dartıb aparacaqlar məndən. Vətənə əsgər lazımdır, canla başla, onun heç bir problemi yoxdur. Uşaqların mənim salamat olmalıdır ki, əlbəttə ki, bunu sağlam vətənə verəsən ki, oğlandır, böyüdürəm, boya başa çatdırıram. Özüm işləyirəm, şükür Allah, işləyirəm, demirəm acam, acından öləm, yox. Yəni uşaqlardır, böyüdürük, şükür Allah, əzab əziyyətlə. Uşağın qızımın müalicəsi yarım çıx qalıb. Çatdıra bilmir, yəni imkan, yəni hara fırlasan, yəni pulun üstündə, harada gedirsən, həkimə də gedirsən, hər birinin belə pul istəyirlər. Pulda ki, imkan yoxdur. Cənab prezidentimizə də məktub yazıb yollamışdım 2018-ci ildə. 2019-cu ildə, 2018-ci ildə cənab prezidentimizə də getdim prezident aparatına qədər qəbul otağına girdim, məktubu yazdım, posta atdım. Yəni bir ay ərzində cavab gəldi. Cavab da elə cavab gəldi ki, deyildi ki, yəni dövlətin vəsaiti, yəni onun üçün gərək dedi ki, ya şəhid ailəsi olasan, ya belə bir şey olsun. Ona görə köməkli elinəcək. Yəni dövlətin vəsaiti dedi ki, çatmır yəni. Qəbul otağına getdim. Prezidentimizin köməkçisi ilə girdim qəbul otağına, məktuba baxdı, elədi, göndərdim poçtla. Poçtdan da ki, göndərdilər Bakı şəhər icra hakimiyyətinə, oradan da ki, hansı küçəyə məxsusdur, yaşadığım ünvan. Xırdalan icra hakimiyyətinə gəldi birinci məktub. Cavab da elə cavab gəldi ki, mənə dedilər ki, yəni dövlətin vəsait gücü çatmır, imkansızlıq ucbatından, yəni daha mən dövlətimə də, da cənab prezidentimə də ağız açım, bəs kimə açım? O belə getdi. Ondan bir ay sonra, iki ay sonra ara verdim, bir də təzədə Mehriban xanıma yazdım. Mehriban xanıma yazdım, sonra həmin məktub getdi, çıxdı Binəqədi icra hakimiyyətinə. İcra hakimiyyətindən Binəqəddən də getdim, cavabı götürdüm. Yəni o da məni qane eləmədi. Dedilər ki, ya məcburi köçkün olmalısan, qaçqın olmalısan, ya da dedilər ki, qazı olmalısan, ya da elə bir şey olmalıdır ki, sənə əlin ayağın olmalıdır, şikast olmalısan, ancaq belə köməkli sərgələ bilər.